17. fəsil. İsa həmçinin şagirdlərinə dedi: İnsanları pis yola çəkən şeylərin gəlməsi labüddür. Amma vay o adamın halına ki, bunlar onun vasitəsilə gəlir. Bu kiçiklərdən birini pis yola çəkməkdənsə, o adamın boynuna bir dəyirman daşı asıb dənizə atmaq onun üçün daha yaxşı olardı. Diqqətli olun! Əgər qardaşın sənə qarşı günah işlədərsə, onu məzəmmət et və əgər tövbə edərsə, onu bağışla. Və əgər gündə 7 dəfə sənə qarşı günah işlədərsə və gündə 7 dəfə qayıdıb sənə tövbə edirəm deyərsə, onu bağışla. Həvarilər Rəbbə dedilər: İmanımızı artır. Rəbb dedi: Sizdə bir xardal toxumu qədər iman olsaydı, bu tut ağacına burdan çıx və dənizdə əkil deyərdiniz, o da sizə itaət eləyərdi. Sizlərdən kim cütçülük və yaxud çobanlıq edən bir qula o tarladan geri döndüyü zaman tez ol gəl süfrə başında otur deyər. Əksinə, ona axşam yeməyimi hazırla və qurşarım mənə qulluq et ki, mən yeyib içim, sonra da sən özün yeyiş deməzmi? Onun əmrlərini yerinə yetirdiyi üçün o qula təşəkkür edərmi? İnanmıram. İndi siz də sizə əmr olunan hər şeyi yerinə yetirdikdən sonra deyin: Biz heç bir qiyməti olmayan qullarıq, çünki icra etməli olduğumuzu elədik. Yerusəlimə gedərkən İsa Samariya ilə Qalileyanın sərhəddi boyunca gedirdi. Və bir kəndə girən zaman onu 10 nəfər cüzamlı qarşıladı və uzaqda durub yüksək səslə dedilər: İsa usta, bizə rəhmət elə! O onları görüb dedi: Gedin, özünüzü kahinlərə göstərin. Və onlar yoldaykən saflaşdılar. Onlardan biri isə sağaldığını görəndə yüksək səslə Allaha həmd səna edərək geri döndü. Və üzü qoyulu İsa'nın ayaqlarına düşərək ona təşəkkür etdi. Bu adam da Samariyalı idi. Onda İsa dedi: Saflaşanlar 10 nəfər deyildilərmi? Bəs qalan 9 nəfəri hanı? Bu əcnəbdən başqa geri dönüb Allaha həmd səna edən olmadı mı? Və o adama dedi: Dur get, imanın səni xilas elədi. Fərisəylər Allah səltənətinin nə zaman gələcəyi barədə İsa'dan soruşduqları vaxt o onlara cavab verdi: Allah səltənəti gözlə görülərək gəlməz və deməyəcəklər ki, budur, o buradadır, yaxud oradadır. Çünki budur, Allah səltənəti sizin içinizdədir. Şagirdlərə də dedi: Elə günlər gələcək ki, İnsan oğlunun günlərindən birini görmək istəyəcəksiniz, amma görməyəcəksiniz. Və sizə o burada, yaxud oradadır deyəcəklər. Getməyin və dallarınca düşməyin. Çünki şimşək göyün bir kənarında çaxıb, o biri kənarına qədər necə parlayırsa, insan oğlu da öz günündə elə olacaq. Amma əvvəlcə o çox əzab çəkməli və bu nəsil tərəfindən rədd olunmalıdır. Nuhun günlərində necə oldusa, insan oğlunun günlərində də elə olacaq. Nuhun gəmiyə girdiyi günə qədər insanlar yeyir, içir, evlənir, ərə gedirdilər. Sonra tufan gəlib hamısını məhv elədi. Lutun günlərində də belə oldu. İnsanlar yeyir, içir, alır, satır, əkir, tikirdilər. Lakin Lut Sodomdan çıxdığı gün göydən od və kükürd yağdı və hamını məhv elədi. İnsan oğlunun zühur edəcəyi gündə də belə olacaq. O gündə özü damda, əşyası isə evin içində olan adam onları götürmək üçün aşağı enməsin, eləcə də tarlada olan geri dönməsin. Lutun arvadını xatırlayın. Hər kim canını saxlamağa çalışırsa, onu itirəcək. Lakin kim canını itirsə, onu yaşadacaq. Sizə deyirəm, o gecə bir yataqda iki nəfər olacaq. Biri alınacaq,
o biri qalacaq. Birlikdə dən üyüdən iki qadın olacaq. Biri alınacaq, o biri qalacaq. Tarlada iki nəfər olacaq. Biri alınacaq, o biri qalacaq. Ona müraciət edib dedilər: Bu hadisələr harda olacaq, ya Rəbb? O isə onlara dedi: Leş hardasa, kərkəslər də orada toplaşarlar.